Orada mənə bir nəfər bildirdi ki, orada sizləri döyən, bu milləti döyən, işgəncə verən məhz kürdlərdir. 19 oktyabr 2019-cu il tarixində Milli Şuranın təşkil etdiyi aksiyada saxlanılan şəxslər onlara zorakılıq göstərildiyini bildirir. Aksiya zamanı saxlanılmış blogger Natiq İspatov da polis tərəfindən saxlanılan zamanı eləcə də polis avtobusunda zorakılıq işgəncə gördüyünü bildirir. O qeyd edir ki, saxlanılan şəxslər dəfələrlə polis tərəfindən döyülüb. Sosial şəbəkələrdə yayılan bu məlumatları isə Daxili İşlər Nazirliyi hələ də susur. Polis maşında orada ilk növbədə mindiyimizdə əllərimizi tək yox, mən yox, bütün hamını əllərini çox sərt şəkildə bağlanmışdı. Amma ondan şikayət edirdi. Hətta birini həmən o Ələt qəsəbəsində çıxış eləyən oğlanın üstünə düşüb döymək istirdilər. Orada hay-küy saldıq. Ondan sonra biraz mülayimləşdilər. Yolda getdiyimiz ərəfədə mülayimləşdilər. Necədir? Telefonla bəziləri, yox hamısını, 13 nəfər şəxs idi. Telefonla danışmağa izin verdilər, yaxınlarına məlumat verdilər. Ondan sonra orada mənə bir nəfər bildirdi ki, orada sizləri döyən, bu milləti döyən, işgəncə verən məhz kürdlərdir. Onda belə çıxır ki, bu polislərin içində iki qrup var. Biri yaxşılar, biri də pislər. Mən başa düşmürəm bu niyə belədir. Bax, sizi ən çox necə döyürdülər, hansı işgəncələri verirdilər? Bizi işgəncə o idi ki, əllərimi çox bərk sıxmışdı. Mən o neçə dəfə də desəm də buna məhəl biri orada hətta biri açıb boşaltmaq istəyirdi. O birisi dedi ki, lazımdır, əlini bax bu şəkildə salırdı, o qandaldı, nədir, plastik, adını bilmirəm. Dedi ki, yaxşıdır, əl vurma deyir. O birisində komanda verirdi. Eyni vəzifəlidir, ikisi də serjantdır, digər ki, o birisində komanda verir. Qorxur ondan elə bir ki, o nə deyir, o da onu eləyir, vəsə. Təxminən nə qədər insan saxlanılmışdı sizlə birlikdə? Mənlə birlikdə avtobusda olan 13 nəfər idi. 1 saat 40 dəqiqə avtobusda gəzdirdikdən sonra umumi deyim. Ondan sonra üzü Ələt istiqamı, Qaradağ rayon polis idarəsinə aparıldı. Orada bir 5 dəqiqə saxlandı. Ondan sonra dövr elədi, üzü Ələt istiqamətinə davam elədi. Orada da dedi ki, biz geriyə necə qayıdacaq, necə gedəcək, orada bildirdilər ki, leytinant idi, post patrul maşından düşüb gəldi, dedi ki, onu sizi ora gətirənlər fikirləşsin və onu pulunu da verər, sizi aparar Bakıya. Sizi kim gətirmişdi? Mən heç kim, mən hamı bilir ki, tanıyanlar bilir ki, mən müstəqil jurnalist, bloggerəm və bununla davam edəcəm. Mən heç kim dəvə, mən könüllü gəlmişdim, mən özümün də problemləri var, mən bunu deməyə heç ehtiyac da yoxdur. Mən sıxıntı hal-hazırda deyək ki, səhiyyə ilə bağlı, bu, övladlarımı baxçaya qoymaqla bağlı, hansı baxçaya gedirəm, 350 manat, ya bütün demək olar ki, 5 dənə baxça gəzmişəm bu gündə, yer yoxdur deyirlər. Necə yəni yoxdur, mənim uşaqlarım onda otursun gözləsin ki, haçan yer olacaq və yaxud da ki, mən orada rüşvət verməliyəm, mənim uşaqlarımı baxçaya götürsünlər. Mən də onunla razılaşmıram. Polis əməkdaşları da orada deyirdilər ki, bizə iş tapın, iş deyirsiniz, bizdənsiniz, bizdən birisiniz, bizdən biri olan kəs onu öyə vəhşicəsinə döyər, nəfəsini kəsər, əlini burub qurar, bizdən olan kəs onu eləməz.